podcast'ten xahişimiz videomuzu beğenek və abunə olaq. Xocavənd rayonunun Halrut qəsəbəsi yaxınlığındakı meşəlik ərazilərdə saxlanmış və hazırda Bakıda hakim qarşısına çıxarılaraq mühakimə olunan ermənilər deyir ki, ora gəlmələrindən Rus sülh məramlılarının xəbəri vardı. Bu barədə onlar iyunun 29-da məhkəmədə ifadələrində bildiriblər. Terrorçuluq Azərbaycan sərhədlərini qanunsuz keçmə və başqa əməllərdə suçlanan Ermənistan vətəndaşlarının məhkəməsində onların özlərinin dindirilməsi mərhələsidir. İttihamda yazılıb ki, təqsirləndirilən şəxslər Azərbaycanla Ermənistan arasında döyüşlərin dayanması haqda razılaşmadan sonra terror aktları, təxribatlar törətmək məqsədi ilə silahlanaraq 26-27 noyabrda Halrut meşələrinə yerləşiblər. Dekabrın 13-nə qədər Azərbaycan ərazilərində müxtəlif terror aktları, təxribatlar törədiblər. Məhkəmə iclasında terrorçu qrupun üzvlərinə sərbəst ifadə vermək təklif olunub. Təqsirləndirilənlərdən biri Gevorg Asatryan ifadəsində göstərib ki, onları ötən il noyabrın 27-sində Gümüldəki hərbi komissarlığı yığıb 3 mikroavtobusa və 1 böyük avtobusa mindirərək Laçına gətiriblər. Asatryan deyib, Laçında Rusiya sülh məralları dayanmışdılar. Maşında gözlədik ki, bizi yola salsınlar, bizi yoxlamadılar, elə oradan yola saldılar. Uralla 40 dəqiqəyə yaxın yol getdik. Hansısa dağın ətəyinə çatanda maşından düşdük, piyada dağın zirvəsinə qalxdıq. Tapşırığı əsasən həmin ərazidə növbə çəkənləri əvəzləməli idi. Asatryan ifadəsinin davamında bildirib ki, onları həmin əraziyə aparan polkovnik leytenant Arsen Kazaryan idi. Kazaryan dəstəni ziyarət dağını yerləşdirəndən sonra 2 gün sonra onların yanına geri qayıdacaqlarını bildirib, amma qayıtmayıb dəstə üzvlərini aldadıb. Komandirimiz qayıtmadı. Yanımıza bir daha gəlmədi. 10 gündən çox qaldıq orada. Bizə tapşırıq vermədilər. Dekabrın 13-də bizə zəng vurdular, aşağı düşməyimizi əmr etdilər. Dedilər ki, növbə dəyişir, siz qayıdırsınız. Biz də həmin gün dağdan aşağı indik. Yolda Azərbaycan əskərləri ilə qarşılaşdıq. Silahlarımızı təhvil verdik, özümüz də təslim olduq. Daha sonra prokurorun suallarını cavablandıran Asatryan bildirib ki, vaxtilə əskəranda hərbi xidmətdə olub. Ötən il yenidən hərbi xidmətə çağırılanda universitetdə oxuyurdu və göndərildiyi ərazilərin Azərbaycan ərazisi olduğunu bilmirdi. Və Asatryan özünü kütbeyinliyə vuraraq sorğu-suala cavab verməyə çalışıb. Hərə bir söz deyir. Biri deyir bizimdir, o biri deyir yox bizimdir. Bizi komandirimiz aparıb ona tabi olmuşuq etiraz etsək həbs olunacaqdıq. Dedilər ki, sərhədləri qorumağa gedirsin. Mən Gümrüdə yaşayıram. Bizi göndərdikləri yerdə hamısı erməni əskərləri idi. Düşündü ki, Ermənistan ərazisindeyik. Azərbaycan, Ermənistan və Rusiya arasında imzalanan üç tərəfli bəyanat barəsində xəbərim var idi, internetdə görmüşdüm. Bu vaxt prokuror soruşub. Siz bilirdinizmi, Laçın Azərbaycan ərazisidir. Asatryan isə yenə özünü bilməməzliyə vurub. Yox, bilməmişəm, Qarabağda cəmi 2 dəfə olmuşam. Sonrakı suallara cavab olaraq isə Asatryan hazırda onunla birgə mühakimə olunan Segem Serbiyanın qrupa rəhbərlik etdiyini, amma heç bir döyüş tapşırığı almadıqlarını deyib. Dövlət ittihamçısı soruşub, onda niyə silahla təhciz edirdilər? Elə gümrüdə oturub onlayn qaydada növbə çəkərdiniz. Asatryanın məhkəmədə verdiyi ifadə ilə istintaqda verdiyi ifadəsi arasında ziddiyyət yaranıb. Bu səbəbdən onun istintaqa verdiyi ifadə elan edilib. İstintaqa verdiyi ifadəsində Asatryan bildirib ki, mövqe tutduqları ərazi Azərbaycan ordusunun hərbiçiləri gələcəyi təqdirdə onların qarşısını almaq üçün silahdan atəş açmaq göstərişi alıblar. Prosesdə daha sonra Volodya Hakabyan ifadə verib. O ifadəsində Gümrüdəki hərbi komissarlığa çağırıldığını deyib. Dedilər ki, növbə dəyişməyə getməlisiniz. Silah götürüb qol çəkdik. Gecə yarısı Laçına çatdıq, səhərə qədər gözlədik. Orada Rusiya sülh məramlıları və mülki şəxslər də vardı. Dağa qalxdıq, növbədə olan əskərlər aşağı düşdülər, biz onları əvəz elədik. Kazaryan dedi ki, bir neçə gün burada növbədə qalacağıq. Çadır qurdular. Hava çox soyuq idi. Çadırda qalmaq olmurdu. Vəziyyət çətin idi. Kazaryan dedi, gələcəyim, amma gəlmədi. Yalnız dekabrın 13-də zəng vurub dağdan aşağı düşməyə əmr etdi. Dedi ki, yeni növbə gələcək, sizi əvəzləyəcək. Bildirdilər ki, yeni növbə gəlir, biz evə gedirik. Dağdan düşəndə yolu səhv saldıq. Düşəndə Azərbaycan silahlı qüvvələri tərəfindən tutuldu. 60 nəfərə yaxın idik. Silahlarımızı təhvil verdik, təslim olduq. Prokurorun suallarını cavablandıran Hakabiyan bildirib ki, onları maşını doldurub aparanda Ermənistan ərazisinə aparıldığını güman edib. Laçına çatandan sonra bildim ki, Azərbaycan ərazisinə daxil olmuşuq göründüyü kimi erməni əsirlərin ifadələrindən bəlli olur ki, onların gəlişindən Rus sülh məramlıları xəbərdar olublar. Əgər erməni diversantların ifadəsi təksini taparsa, Rus sülh məramlılarının Azərbaycan ərazisindəki fəaliyyəti bir daha gündəmə gələ bilərmi? Politoloq Zaur Məmmədov Rusiyanın bəzi addımlarının Azərbaycan ictimaiyyətində haqlı narazılıqlara səbəb olduğunu deyir.
O təxribat yönümlü addımlardan mütləq şəkildə çəkinməyin lazım olduğunu vurguladı. Rus sülh məramlılarının dəhlizdə hansı işlərlə məşğul olması ilə bağlı uzun müddətdir ki, Azərbaycan tərəfindən narazılıqlar olub. Əslində bir neçə erməni əsir də etiraf edib ki, onlar Laçın dəhlizinə daxil olarkən Rus sülh məramlıları onları Azərbaycan torpaqlarını yoxlamamış buraxıblar. Söhbət mütəşəkkil şəkildə erməni və Rus planından gedir. Rus sülh məramlıları mütləq şəkildə onları yoxlamalı və silahlı erməni dəstələrini bölgəyə buraxmamalı idi. Erməni əsirlərin ifadəsi bir daha Rus sülh məramlıları ilə bağlı məsələni gündəmə gətirmiş oldu. Təbii ki, Rus sülh məramlıları ilə bağlı bu istiqamətdə sərt fikirlərimizi ifadə etməliyik. Onsuz da Rusiyanın bəzi addımları Azərbaycan ictimaiyyətində haqlı narazılıqlara səbəb olur. Rusiya üçtərəfli bəyanatdan sonrakı rolunu başa düşməlidir. Onlar dəhlizin nə olduğunu anlamalıdırlar. Bu yaxında Rusiya telekanallarının birində təxribata əl atılıb. Belə ki, Dağlıq Qarabağın paytaxtı Stepanakert olaraq təqdim edilib. Bundan əlavə sujetdə Dağlıq Qarabağ Azərbaycan və Ermənistan ayrıca tərəflər kimi göstərilib. Görünür, bu ölkədə bəzi qüvvələr bölgədə öz maraqlarını həyata keçirmək üçün ən böyük qeyri-obyektivliyə və təxribata da əl atmağa hazırdılar. Hər bir halı dəhlizə nəzarət edənlər bilməlidirlər ki, bir neçə ildən sonra dəhlizə nəzarəti Azərbaycan öz üzərinə götürəcək. Ümumiyyətlə, bir neçə ildən sonra Rus sülh məramları dəhlizə Azərbaycan hərbçilərinə təhvil verəcəklər. Təxribat yönümlü addımlardan isə mütləq şəkildə əl çəkmək lazımdır. Digər politoloq Turan Rzayev isə erməni əsirlərin ifadələrinin mütləq şəkildə araşdırılmalı olduğunu bildirdi. O əlavə etdi ki, əgər bu təsdiqlənərsə, Azərbaycan Rusiya tərəfinə etirazını bildirməlidir. Ermənilərin bu istiqamətdə nə deməsinin o qədər də əhəmiyyəti yoxdur. Təbii ki, bunun həqiqi olub-olmaması araşdırılmalıdır. Sülh məramlılar başda olmaqla birgə monitoring mərkəzinə bu haqda məlumat verilməlidir. Lakin bu istənilən halda istinad ola bilməz. Onlar bunu məqsədli şəkildə yalan da deyə bilərlər. Bu tərəflər arasında olan razılığın pozulmasına yönəlmiş açıqlama ola bilər. Təbii ki, bunun aşadırılması lazımdır. Bu sadə bir iddia deyil. İddianın mahiyyəti böyükdür. Məsələ sona qədər araşdırılmalıdır. Həqiqətən də Rus sülh məramları qeyd edilən diversant qrupun Hadrut qəsəbəsi istiqamətində keçməsinə icazə veriblərsə, bu Rus sülh məramlılarının ərazimizdəki legitimliyinin pozulması anlamına gəlir. Faktiki olaraq 10 noyabr bəyanatında qeyd edilən məsələnin qüvvədən düşməsinə gətirib çıxarır. Təbii ki, bu ifadələr Azərbaycan hökuməti sülh məramlılarının rəhbərliyinə və eyni zamanda birgə monitoring mərkəzinə məlumat verəcək. Bunun həqiqətliliyi araşdırılacaq. Lakin ehtimal etmirəm ki, bu məsələ doğrudur. Əgər bu həqiqətən də olubsa, bundan Azərbaycan tərəfinin də xəbəri olardı. Hər halda bütün nöqtələr Azərbaycanın nəzarəti altındadır. Burada təkcə hərbi nəzarətdən söhbət getmir. Eyni zamanda havadan izlənilmə də bura daxildir. Qarabağda baş verən bütün aktivlik Azərbaycan silahlı qüvvələrinin nəzarəti altındadır. Bu elə həmin tarixdə də belə idi. Rus sülh məramlıları bunu etsəydi, Azərbaycan hökumətinin bundan xəbəri olar, dərhal da buna reaksiya verirlərdi. İstənilən halda Şuşaya raketlərin kim tərəfdən atılması ilə bağlı Rusiya tərəfinə məlumat verdi. Hətta bununla bağlı izahat da tələb etmişik. Eyni zamanda 44 günlük müharibə ərəfəsində İran ərazisindən 500 tona qədər silahın Ermənistan ərazisinə ötürülməsi ilə bağlı uzun müddət Rusiya tərəfinə məlumat verildi. Əgər bu məsələdə də Rus sülh məramlılarının günahı varsa, bununla bağlı Kremlə etiraz bildirilə bilər. Həm sülh məramlıların, həm də birgə monitoring mərkəzi məsələsi yenidən gündəmə gətirilə bilər.